Yenə partlayış bir qiymətə Hyundai Tucson çıxır. Bəli, 2018 2 motor 21.800 manata. Dünənki Tucsona çatmayanlar ondan da ili təzə 2 mühərriklə Hyundai Tucson təqdim edəcək ki, yəni bazarın, yəni qat-qat aşağı qiymətləri ucuz avtosalondadır. Gəl ümumi şəkildə avtomobilimizi təqdim eləyək. Bax, belə bir geniş baqaj həcminə malikdir. Bax, hissəsini təqdim eləyək. Bütün haçar uçarları, zapaskası, yəni hər bir şey üzərində. Kuzada udar yoxdur. Motor korobka əla bir vəziyyətdə. Arxa görüntü kamerası, diod stoplar, təkərlər normal qaydasındadır. Salonu səliqəlidir. Üzünə çuxol çəkilib. İstəyə uyğun çuxol çıxardıb, istəyən ximçik eləyib belə düşürə bilər. İstəyə uyğun olan bir şeylərdir yəni. Multiskandır, stenkalar elektrondur, stenkaların qızdırılması, klimat kondisioneri, 4 çəkəni, mod drive-ı, bax gördüyünüz kimi hər bir şey işlək bir vəziyyətdədir. Monitoruna kimi böyük monitorla 226 min probekdədir avtomobilimiz. Sadəcə olaraq sahibinə pul lazım olduğu üçün bazar dəyərindən həmişə kimi dediyimiz kimi qat-qat aşağı. Bax gördüyünüz kimi qoşa lupa fara ilə, yəni bu qiymətə 2018 Hyundai Tucson, yəni tapa bilməyəcəksiniz. 2 motor 21.800 manatdır. Real alış, nağd qiymətlər bizdədir. Yəni dediyimiz kimi həmişə kimi real satışla, yəni şou xarakterli heç nə olmur bizdə. Ünvanımız Köhnə Günəşli Mirtağı məscidinin yanında yerləşir. Əlaqə nömrəmiz 070 313 13 19-dur. Buyurun, xidmətinizdəyik.